Zaman qızıldan da dəyərli vaxt. Bu həyatda çox şeyi ona borcluyuq bəlkə də. Bəlkə də yox. Çünki bu həyatda çox şeyi zamanla qazanıb, zamanla itiririk. Zamanla ucalırıq, zamanla enirik. Zamanla uzaqlaşıb, zamanla yaxınlaşırıq. Zamanla yadlaşıb, zamanla doğmalaşırıq. Zamanla barışıb, zamanla küsürük. İnciyirik ondan. O zaman ki, yaxınlarımızı alır bizdən. O zaman ki, vermir bizə bir daha aldıqlarını. Zamanın da öz qanunları var. Saat sazın yanındayıq. Artıq 40 ildir peşəsi saatlarla bağlı olan saat sazın. Onun üçün nədir zaman? Onun üçün nə qədər dəyərlidir bəs? Ümumiyyətlə, hər bir insan, kim olursa olsun, saatin, saniyənin, dəqiqənin qədrini bilməlidir. Nə gedirsə, ömürdən gündən gedir. Bugün gedirsə, sabahları həmən bugünkün geri qaytara bilməyəcəksən. Mən bir usta hacı kimi deyərdim ki, ən ağır itki zaman itkisidir. Çalışmaq lazımdır ki, zamanı, vaxtı itirməyəsən. Mən bir saatda bunu demək istəyərdim ki, insan ömrü həqiqətə saat ömrü kimidir, ona bənzəyir. O dayananda elə bil ki, insan ömrü də dayanır. Zaman ən yaxşı müəllimdir. Təəssüf ki, o tələbələrini öldürür. Həqiqətdə zaman. Usta Hacı qazandığı uğurları zamana borclu olduğunu vurğuluyor. Onun üçün həddindən də artıq dəyərlidir zaman. Mən bir saatsaz kimi onu demək istəyərdim ki, vaxt qızıldı, qızıldı, brilliantdı, amma heyf ki, dükanda satıldı. Zamanımız nə az, nə də ki, çox. Zamanı dəyərləndirmək lazımdır. Lakin zamanında.